Mən Daniel Zarbayılov. Quba rayonu Qırmızı Qasabasında doğmuşam. İndi isə arx xəttə xidmət edirəm. Və özümlə qürur duyuram. 30 ilə yaxın işğal altında olan torpaqları biz azad edəcəyik. Buna əminim. Buna həm mən, həm əsəri yoldaşlarım səmimi qəlbdə inanır. Шалом, Израиль. Я хотел бы обратиться к народу Израиля. Поддержите нас. Молитесь за нас. Правда за нами. Правда за Азербайджаном. Карабах – это Азербайджан.